Dünyanın ən bahalı döyüş təyyarələri və helikopterlərinin fotolarını və qiymətlərini təqdim edirik. YA-18G Grow. Boeing firmasının çıxardığı bu təyyarə ABŞ ordusu tərəfindən istifadə edilir. Düşmən ünsiyyətini kəsəcək jammer alətlərinə də sahibdir. Qiyməti 102 milyon dollardır. V-22 Osprey. İlk olaraq 2007-ci ildəki İraq müharibəsində istifadə edilən bu təyyarə vertolyot görünüşündə olsa da çox daha sürətli və ardıcıldır. Həmçinin 30 adam daşıya bilir. Qiyməti 118 milyon dollardır. F-35 Lightning II. ABŞ və müttəfiqlərinin bəziləri tərəfindən istifadə edilən bu təyyarə 122 milyon dollar qiymətə sahibdir. Təyyarə Lockheed Martin firması tərəfindən çıxarılır. F-2D ətraflı Hawke. İnkişaf etdirilmiş radar sisteminə hər hansı bir döyüş jetini 300 qat daha yaxşı bir izləmə təchizatına sahibdir. Analitiklərə görə, İraqda yetişən bir fıstıq dənəsinin böyüməsini belə izləyə bilir. Qiyməti 232 milyon dollardır. VH-71 Kestrel. Bu təyyarə ABŞ başçısını da daşıyır. Hətta Obamanın qısa məsafəli uçuşlarda istifadə etdiyi bu vasitənin, onun Ağ Evdəki ofisindən daha çox vaxtını keçirdiyi bir ofis olduğu analiz mütəxəssisləri tərəfindən ifadə edilir. Təyyarənin 241 milyon dollar qiyməti var. P-8A Poseidon. Yenə Boeing firmasının çıxardığı bir təyyarə. Hər növ silah daşıya bilir. Raketlər və daha ağır bombalar. Bir dəstək təyyarəsidir. Qiyməti 290 milyon dollardır. C-17A Globemaster 3. Bu təyyarə Türkiyədə də istifadə edilən sərnişin daşıma təyyarələrindən Boeing 737 ilə eyni mühərrikə sahibdir. Eyni anda 102 paraşütçüyü daşıya nöqtə açışı ilə buraxa bilir. Qiyməti 238 milyon dollardır. F-22 Raptor. İlk olaraq, soyuq müharibə dövründə çıxarılmış bu təyyarə indiki inkişaf etdirilmiş halı ilə dünyanın ən yaxşı döyüş təyyarəsi olaraq qəbul edilir. Tək bir ədədi 350 milyon dollardır. ABŞ ordusu tərəfindən istifadə edilir. B-2 Spirit. Tərcümədə ruh mənasını verən bu təyyarə, həqiqətən heç bir radar müşahidə sistemi tərəfindən asanlıqla görülə bilmədiyi üçün müthiş bir silah olaraq qiymətləndirilir. ABŞ ordusunun İraq və Əfqanistanda ən çox istifadə etdiyi təyyarələrdən biridir. Qiymətinə inana bilməyəcəksiniz. Bir dənəsi 2,4 milyard dollardır. ABŞ ordusunda 21 ədəd olduğu ifadə edilir.